Sosial şəbəkələrdə qadının fiziki təzyiqə məruz qalması ilə bağlı görüntülər yayımlanıb. Faktla bağlı açıqlama verən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev hadisənin mayın 16-sında Nəsimi rayonu Cavadxan küçəsində qeydə alındığını deyib. Araşdırmalarla müəyyən olunub ki, Volkswagen markalı avtomobilin sürücüsü əvvəllər tanıdığı 32 yaşlı qadınla avtomobildə mübahisə edib. Avtomobildən uzaqlaşmağa çalışan qadını sürücü yerində avtomobilə qaytararaq mübahisəni davam etdirib. Hər iki şəxs keçirilən müvafiq tədbirlərlə müəyyən olunaraq Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsinə dəvət ediliblər. Hazırda Nəsimi rayon polis idarəsinin təhqiqat şöbəsində araşdırmalar davam etdirilir. Araşdırmaların nəticəsindən asılı olaraq əmələ hüquqi qiymət veriləcək.